İran prezidenti İbrahim Reisi Çinə səfər edərək bu ölkənin lideri Xi Jinpinglə görüşüb. Səfər zamanı iki ölkə arasında 20 əməkdaşlıq sazişi imzalanıb. Sazişlər müxtəlif sahələrə həyat edir. Bu sıraya böhranların idarə olması, turizm rabitə və informasiya texnologiyalarından tutmuş kənd təsərrüfatı, səhiyyə, media, idman və mədəni irsin qorunması kimi sahələr aiddir. Yəni elə bir sahə qalmayıb ki, onunla bağlı əməkdaşlıq barədə razılıq olmasın. Publikaz xəbər verir ki, bunu politolog Elxan Şahinoğlu deyib. O bildirib ki, Tehran Pekinlə əməkdaşlığa xüsusi əhəmiyyət verir. İbrahim rəisinin Çinə səfəri İran liderlərindən birinin son 20 ildə bu ölkəyə ilk rəsmi səfərdir. Qərbin sanksiyaları İranı Çinlə iqtisadi əməkdaşlığı genişləndirməyə sövq edir. 2022-ci ildə İrandan Çinə ixracın həcmi 58% artaraq 14 milyard dolları keçib. Çin İran mallarının birinci ixalçısıdır. İrana malların ixracatçısı sırasında isə Çin ikinci yerdə qərar tutub. Beləliklə, İranın Çindən asılılığı artıb. İran neftini ucuz qiymətə Çinə satır, çünki İranın başqa bazarlara çıxışı məhduddur. Pekin də bundan istifadə edərək İran neftini ucuz qiymətə alır. Pekin eyni ilə sanksiya altında olan Rusiyadan da ucuz qaz alır. Çünki İran kimi Rusiyada öz qazını sanksiyalar ucubatından başqa ölkələrə sata bilmir. Elxan Şahinoğlu qeyd edib ki, İranla Çin arasında ən böyük saziş 2021-ci ildə imzalanıb. Bu sazişə görə Çin 25 il müddətində İrana 400 milyard dollar sərmayə qoyacaq. Ancaq Pekin bu vədi yerinə yetirməyə də bilər. Bu, İran ətrafında cərəyan edəcək hadisələrdən asılıdır. Misal üçün, İsraillə İran arasında savaş başlasa, Pekin planlarını dəyişmək məcburiyyətində qalacaq. İranın uranı zənginləşdirmək çalışmaları qərblə yanaşı Çində də suallar doğurur. Çinin bəzi addımları isə Tehranda suallar yaradır. Misal üçün, Çin lideri Xi Jinping keçən aylarda İranın bölgədəki rəqibi Səudiyyə Ərəbistanına səfər etmişdi. Çin lideri yalnız Səudiyyə kralı ilə deyil, bu ölkədə bir neçə ərəb liderləri ilə görüşmüşdü. Çin lideri ərəb ölkələrinə ayrıca səfərdə vaxt itirməmək üçün Səudiyyə Ərəbistanının paytaxtında Çin-ərəb samiti keçirildi. Ərəb ölkələri Çinlə əməkdaşlığı genişləndirməyə çalışır. Pekin də bunda maraqlıdır. Ekspert əlavə edib ki, Tehran Çin-ərəb dövlətləri əməkdaşlığının hansı həddə qədər inkişaf edəcəyindən narahatdır. Buna görə də Pekinin Tehrana əməkdaşlıqla bağlı verdiyi vədlərə və imzalanan memorandumlara baxmayaraq, Çin-İran münasibətlərində gedişat fərqli ola bilər. Tehranın özündə də Çinlə ittifaqın İran üçün təhlükəli ola biləcəyini söyləyənlər var.